Bugün Xarici İşlər Naziri Ceyhun Bayramov Qazaxıstan Respublikasına işgüzar səfərə yola düşüb, bu barədə Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd edilib ki, səfər çərçivəsində Almata şəhərində Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin iki ölkə arasında sülhün və dövlətlərarası münasibətlərin təsis edilməsi haqqında iki tərəfli saziş layihəsi üzrə danışıqların növbəti raundunun, habelə Qazaxıstan Baş Nazirinin müavini Xarici İşlər Naziri ilə görüşlərin keçirilməsi nəzərdə tutulub.